Davam edirik əziz tamaşaçılar və elə hazırda süjetini izlədiyimiz mövzu ətrafında müzakirəmizi davam edəcək. Söhbət İslamofobiyadan gelir ki, artıq vurğuladığımız kimi müasir dövrümüzün ən aktual problemlərindən biri hesab olunur İslamofobiya. Və bu mövzu ətrafında hətta vurğuladıq ki, ölkəmizdə hətta bununla bağlı beynəlxalq konferans da keçirilir. İslamofobiya irqçiliyin və ayrı seçkiliyin spesifik forması kimi yeni qlobal və transmilli çağırışlar ilə bu mövzu ətrafında biz Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin şöbə müdiri Yadigar Məmmədli ilə söhbət olacaq. Yadigar müəllim, sabahınız xeyirli olsun. Hoş gəlmişsiniz. Sabahınız xeyirli olsun sizin hər gün. Bizi izləyənlərin də sabahı xeyirli olsun. Təşəkkür edirik. Yadigar müəllim, biz vurğuluyuruq ki, ümumiyyətlə, xüsusilə baxın, süjetdə də izlədik ki, Fransada İslamofobiya meyilləri yetərincədir və biz bunu deyək ki, son 1-2 il deyil müşahidə edirik. Hətta 2015-ci illərdən daha da öncə biz bunu müşahidə eləmişik. Burada Charlie Hebdo satirik jurnalını vurğulaya bilərik ki, onunla bağlı kütləvi şəkildə nümayişlər keçirilirdi. Yəni, bütün müsəlman əhali öz etirazını bildirirdi buna. Yəni, bir sözlə belə loru desək, aləm qarışmışdı bir-birinə. Və burada, baxın, Fransanın bu meyillərinin artması ümumiyyətlə. Sizə görə, yəni, bunun əsas səbəblərindən, başlayıcı səbəblərindən biri nədir? Hələ ondan başlayaq ki, deməli, doğrudan da islamofobiya, digər fobiyalar var da, ksenofobiya, nə bilim, digər, amma onların ən önündədir. Nəyə görə? Ona görə elə bu İslam adı altında, İslam dini adı altında çoxlu terror təşkilatları fəaliyyət göstərir. İslam adı altında əslində bu elə bir forma yaradırlar ki, göya İslam bir qorxunc bir, nə bilim, dindir, insanlığa qarşı, əslində tam mahiyyətdən uzaqdır. Məhz bunlar nəzər alaraq, ötən il, 22-ci ildə martın 15-ci İslamofobiya günü elan olubdur. Məhz ona görə deyilir, məhz üzərinə bir keçmə, bir illiyində Bakıda biz, deməli, 30-dan yuxarı ölkənin nümayəndəsi iştirak edir burada. Ərəb ölkələri var, Avropa ölkələri var, Amerikadan var və gəlib yığışıb bura İslamofobiya ilə bağlı məsələlər bölüşür. İslamofobiya nəyini? İslamofobiya bir irqçilik kimi, ayrı seçkilik kimi artıq təzahür göstərir. Elə bil ki, bu irqçiliyi genişləndirir İslamofobiya altında. Bu çox ciddi bir siqnaldır. Və burada da hətta konferansın əsas məqsədi də bir akademik platformanın yaradılmasıdır. Əslində, bunu siyasi platformaya çox çəkirlər. Amma biz, məqsədimiz o deyil. Məqsəd bunu, məhz akademik insanları, bu sahədə araşdırmacılar var, dediyim ki, həmin ölkələrdən. Məhz bu müsəviyyə araşdırır ki, bunun səbəbi nədir, elmi izahı nədir və nəyə görə belədir? Və siz dediniz ki, ona gəlirəm ki, Avropa artıb bu son illər, bilirsiniz, bizim Məhəmməd Peyğəmbərin karikatorsuna çəkilənə qədər, Quranın yandırılmasına qədər çox ciddi məsələ var. Halbuki bunlar ədil buna baş verməsi heç adamın ağlına gəlməzdir. Artıq o həyətdə çatıb ki, islamofobiya artıq insanları İslam adı daşıyan, müsəlmanlara qarşı böyük bir təhdiddir. Doğru və bugün Azərbaycan dünyada gedən bir çox qlobal proseslərdə, problemlərdə həlli yolu ilə iştirak edir və bunu biz görmüşük. Və bugün xüsusilə bax bu mövzuda Azərbaycanın həm də bir etibarı var. Çünki bizim ölkəmizin içində bütün dinlər eyni səviyyədə yaşayır və məhz belə konferansların keçirilməsi biz gördüyü xəbərlərdə də izlədik ki, bir gün çox vacibdir və bunların keçirilməsinə ehtiyac var. Və xüsusilə transmilli çağırışlar və yeni qlobal mövzusunda bu konferansın keçirilməsini Azərbaycanın tövbəsindən danışaq. Çox doğru buyurursun. Demək, Azərbaycan artıq son illər, Bakı, deməli, bənzədirlə, bilirsiniz ki, Davosda həmişə iqtisadi münasibətlər ildə bir dəfə yığışdırırlar, orada müzakirə olunur və hamı bilir ki, Davos zirvəsi bütün ölkələrin iqtisadi məsələlərin problemi həlli ilə bağlı müzakirə gəlirdir. Azərbaycan da artıq o həmin statusu qazanır ki, Bakı bu, deməli, mədəni məsələlərin, diyaloq məsələlərin, sivəzi arasında münəsibətlərin tam müzakirə olunması üçün, sərbəst müzakirə olunması üçün bir ciddi bir platformadır. Burada mən sizə bir şey deyim. Başqa yerdə heç vaxt üzrə gəlməyən, bir-birini tanımayan, rədd eləyən qurumlar burada gəlir, çox rahat məsələ müzakirə edirlər. Ona görə də bu çox ciddi məsələdir, mən sizə deyim. İnsanların bura gəlməsi, Bakıya dəvət ara gəlməsi artıq etibardır ki, burada tam sərbəst, tam açıq, deməli, heç bir tərəfə baskı olmadan, bütün tərəflərin münasibətlərini ortaya qoymaq üçün
bir platformadır. Məhz ona görə bizim bu dediyim ki 30'dan yuxarı ölkənin 100'a yaxın nümayəndə var ki burada elmi adamlardır bunlar. Olan bəzən ilk dəfə burada bir-birlərini görürlər. Düşünün ki Avropadan olan araşdırma Çinlə və digər araşdırma arasında münasibətlər əlaqələr olmayıbdır. Yəni var vizual olaraq yoxdur. Yəni virtual olaraq var. Onlar yazırlar, ona cavab verirlər. Və burada deyirlər ki Bakı çok rahat bir yerdir. Elə bir gəlib burada herkes. Məsələn, bundan qaba birisi de Bakı prosesi de oldu. Mən orada demək istəyirəm ki, arda bu tədbirlər. Məsələn, Bakı prosesində həmçinin Yahudilərlə, Ərəb ölkəndə olan insanların çox belə diskusiya aparması, sərt başlayıb, ən sonda çox rahat bitirməsi ona gətirib çıxarır ki... Yəni, bir sözlə, təhlükəsiz, dost və etibarlı bir platformadır Azərbaycan. Və çox və ciddi, və ciddi bir isimlə. Burada həm sabitlik nəzərə alınır, intizam nəzərə alınır və bütün məsələlər gəlir. O, deməli... Tədbirlərin həyata getməsi, başa çatması üçün və sonda bir qətnamə qəbul olunması üçün ciddi bir platformadır. Və burada bir məqamında bulmalı. Fransaya gələcək. Bəli, Fransaya gəlmək istəyirdim ki, o sualım mənim belə deyə cavabsız qaldı. Yox, mən ona gələcək. Uzaqdan başladım və gəldim ki, ona ki. Demə, indi dediyim ki, Avropa ölkələrində müxtəlif bir adını çəkir. İsveçiyada oldu, digər yerlərdə oldu. İslamofobiyanın ən ciddi adım var. Amma son illər elə bil ki, son hətta günlər belə Fransa bir liderlik kazandı məsələdə. Fransa islamofobiyanı elə bir mərkəzinə çevirib ki. Amma yeri gəlmişkən burada bir məqamda vurğulayım ki, Fransanın deməli Avropa şəhərləri arasında Bəli. Paris və Île-de-France regionu müsəlman əhalisinin belə deyək sayına görə birinci yerdə. Bəli. Fransa özünün bir sinə təhdib nədən gəlir? Bu araşdırmasının dediyi fikirdən bir həm də oldu ki, ötən əsrin ortalarında Avropa ciddi demoqrafik problem yaşayıbdır. Yəni orada ciddi azalmalar baş verir. Fransada fransızların, ta ki məsələn İtaliyada italyanlar, İtaliyada daha çox yox, digər ölkələrdə, Danimarkada və onlar başlayır və burada öz ölkələrindən ki, Afrikada digər yerdə müsəlmanı dəvət eləmək. Və müəyyən dövrdən sonra bunların canında məsələn onda ki, tolerantlıq yoxdur. Bu insanlar bir sevgi yoxdur. Gətirirlər özləri marallarına görə imkan yaradır. Miqrasiya gəlir burada çoxalır və bütün ki Fransada bir gün baxanda Fransa fransızlar təbii ki ağ dərili insanlardır ilginə görə. Amma orada Avropa ora getsə gedənlər də görür və görüntülərdə var ki daha çox qara dərili fransızlardır. Amma özləri dəvətdir. Amma bir gün həmin onlara qarşı böyük bir baskı var. Deyirsən yox, baxmayaraq ki bu adamın bir neçə nəsli burada doğulubdur. Yəni geri gəlməyib. Bunun babası burada doğulubdur. Amma rəngi qara olduğuna görə ona qarşı müsəlman olduğuna görə çox ciddi baskı var. Onun məsələn müəyyən ritualın həyata keçirilmə mümkünsüzdür. Bu da ki onu göstərir ki, əslən qalsa Fransa ya demokratiya carçısı olan, hamıya bərabərliyi, öyrədən, yuxarıdan baxan Fransa cəmiyyəti bu məsələ çox ciddi problem yaşayır. Onlar olduğu kimi deyirlər. Əslində olan batinində, onların içində ciddi bir qısqanclıq var. Belə bir, hətta mən demədim, bəzən nifrət həddinə çatır. Hətta sevməmək, sevgi yoxdur. Onlar başqa millətə, başqa irqə, normal yanaşa bilmirlər. Dünyada müsəlmanlar üçün bir terrorist damğası qoymağa da çalışırlar. Belə bir formalaşdırmağa çalışırlar. Əslindən qalsın, biz onu özümüzə qarşı da görmüşüm. Sən, bəli, tək ki. O deyil, biz ətər. Tək burada islamofobiya adı altında olan çox ciddi yaratma işlər görürlər. İnsanlığa qarşı, bəşəriyyətə qarşı işlər görür. Məsələn, göstər bizim timsalımızda da ki, məsələn, Azərbaycan dövləti Ermənistan olan problemi həll edib 20-ci ildə. 44 günlük müharibəmiz, vətən müharibə, zəfərin başa çatıbdır. Dünya bunu qəbul edir. Amma görürsünüz ki, elə bir Fransa daha çox Ermənidən daha çox erməyilik göstərir. Fransa birisi qətləmə qəbul edər, Macron deməli bu çıxışları hamısı ona gətirir ki, heç bəzən Paşinyan deməli fikirləri söyləyirlər. O adam çox qəribə gəlir ki, axı sən burada doğrudan da sən o dediyin kimi demokratiyanı yayırsansa, doğrudan sən sivil dövlətsənsə, niyə burada sülhün yaranmasına mane olursan? Bunlar hamısı onu göstərir ki, olan mahiyyəti əslində o deyil. İslamofobiya çox dərin köklər atıbdır. İslamofobiya deyəndə bunlar özlərinə qarşı çox ciddi bir düşmən görürlər. Çox təəssüf ki, belə. Ona görə də bizim bu gün də davam edir. Dünən başlayan, bu gün davam edir. Əslində bu konferansın iki təşkilatçısı var, yeri təşkilatçısı. Bir, Bakı Beynəlxalq Multikultural Mərkəzi. Digər, eyni zamanda Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi. İkimiz bir yerdə bunu təşkil eləmişik. Eyni zamanda BMT-nin C20 qurumu var ki, o da bizlə bir yerdə təşkilatçı kimi gedir. Yəni, məqsədimiz həm də İki gün davam edir, bir gün davam edir və sonda təbii ki, bu ilə bağlı bir tövsiyə xarakterli qətləmə də olacaq ki, bu işlərin davamı çox ciddi fəsadlara gətirib. Bu ilə bağlı prezidentin fikirləri var ki, multikulturalizm inkişafdır, sevgidir və cəmiyyəti sevərək yaşamaqdır. Onun əksi nədir? Əksi
bu sinifobiyadır, islamofobiyadır və digər fobiyalardır. O da bizi harapa cəmiyyəti aşağı usuruma sürükülür. Biz əminik ki, Fransanın bu təxribatçı planları reallaşmayacaq və Azərbaycanda keçirilən bu kimi konferanslar öz müsbət tövbəsinin nəticəsini verəcək. Yüz var. Əslində bu tövbə həm də ona yönəlibdir. Amma tək biz deyilik. Biz bir ümumi bir görünüş göstəririk. Biz insanlar bura yığmaqla buna öz tövbəmizi veririk. Amma dünya bu kimi problemləri çox yaşayıbdır. Mən ümid edirəm ki, islamofobiya adı altında bu işlər də yarımsız qalacaq. Biz təşəkkür edirik sizə.